İfaçılarımızın ölkəmizə böyük uğurla qayıdacağına inam ifadə edərək keçək ötən həftənin digər mühüm hadisələrinə. Daha doğrusu paytaxt Bakının ev sahibliyi etdiyi sərgilərə. Onu əminliklə deyə bilərik ki, yola salmağa hazırlaşdığımız həftə daha çox sənətsevərlər üçün rəngarəng oldu. Çünki paytaxtda bir-birindən maraqlı sərgilər təşkil edilərək onların ixtiyarına verildi. Həftənin ilk sərgisi Heydər Əliyev mərkəzində açıldı. Bəhreynli rəssam Rəşid Əl-Xəlifənin əsərlərindən ibarət sərginin açılış mərasimində rəssamın özü də iştirak edirdi. Beynəlxalq sərgilər və biennallilərin iştirakçısı olan rəssamın ilk Qığılcım adlı sərgisində bir-birindən maraqlı sənət əsərləri nümayiş olunurdu. Burada sərgilənən əl işlərinə baxdıqca sənətkarın yaradıcılığa peysaj rəngkarlığı ilə başladığı aydın hiss olunurdu. Rəsm əsərlərində rənglər o qədər peşəkarlıqla sintez edilmişdi ki, sənətsevərlər rəssamın rənglərin dili ilə nə demək istədiyini, hansı mesajları ötürdüyünü duyurdu. Gəlin vaxt itirmədən təfərrüatları Fəridə İsmailovadan öyrənək. Heydər Əliyev mərkəzi ziyarətçilərinə müxtəlif incəsənət nümunələrindən ibarət növbəti ekspozisiyanı təqdim etdi. Mərkəzdə bəhreynli rəssam, beynəlxalq sərgilər və biennallilərin iştirakçısı Rəşid Əl-Xəlifənin ilk Qığılcım adlı sərgisinin açılışı oldu. Sərginin açılışında çıxış edənlər ərəb mədəniyyəti və elminin dünyada özünə məxsus yeri olduğunu bildirdilər. Kuratorlar vurğuladılar ki, ziyarətçilər burada qeyri-adi parametriyanı görmüş olacaqlar. Həmçinin Bəhreynin özünə məxsus memarlıq hissələrini tərənnüm edən əsər və ilahi naxışları özündə daşıyan həndəsi elementləri görə biləcəklər. Rəşid Əl-Xəlifənin balıq tələsi, biz canlı olan hər şeyi sudan yaratdıq, mozaika və dairəvi əks etmək kimi əsərləri ilk dəfə Heydər Əliyev mərkəzində nümayiş olunur. Bu həm də rəssamın Azərbaycandakı ilk sərgisidir. Əsərlərini onu əhatə edən təbiətdən ilhamlanaraq yaradan Rəşid Əl-Xəlifə karyerasına peyzaj rəngkarlığı ilə başlayıb. Ötən əsrin 80-ci illərindən rəssamın yaradıcılığında efemer incəsənət nümunələrinə daha çox rast gəlinirdisə, 90-cı illərdəki əsərlərində abstrakt formalar, yaradıcılığına xas olan qabarıq kətanla eksperimentlər üstünlük təşkil edir. 2000-ci illərdə isə aluminium onun yaradıcılığının mərkəzinə çevrilib. Azərbaycana gətirdiyim əsərlər böyük həcmlidir. Onları məhz buradakı sərgi üçün hazırlamışam. Əl işlərimdə əsasən bizim milli adətlərə uyğun nüanslara diqqət edirəm. Lakin əsərlərimi yeni üsulla modernləşdirirəm. Rəşid Əl-Xəlifə yeni yaratdığı əsərlərin zəngin mədəniyyəti və irsi ilə tanınan ölkəmizdə innovativ və ultramuasir dizayna malik mərkəzdə nümayişindən şad olduğunu da vurğuladı. Azərbaycanda, Bakıda olmaq xoşdur. Müasir şəhəriniz dərin təəssürat buraxdı. Bu mərkəzin geniş salonlarında əsərlərimi nümayiş etdirmək üçün gözəl imkan var. Bir rəssam kimi mərkəz binasının dizaynına da heyran qaldım. Mənim sərgimi qəbul etdiyinə görə Heydər Əliyev fonduna və onun rəhbərliyinə təşəkkür edirəm. Qeyd edək ki, rəssamın ən son installyasiyalarının nümayiş olunduğu ilk Qığılcım sərgisi sentyabrın 10-una dək açıq olacaq. Fəridə İsmailova, Zaur Dadaşov, Həftənin Yekunu üçün.